senden çıxaram. Alina, Alikabatuna, Çikaçik, Çiklimino, bundan sonra küpə olacaqsan. Aldın payını? İndi get. Bir nəvəniz olaydı. Mən istəyirəm sizin nəvəniz olun. Hə? Vay. Tarrr, bu küpü kim qoyub bura? Mən istəyirəm sizin nəvəniz olun. Ha? Ha? Qolum, ay qolum, vay, vay, ay qolum, ay! Nə olub? Nə olub, ay kişi, nə olub? Ha? Mən istəyirəm sizin nəvəniz olub. Nə olar, laf yaxşı. Gedim su gətirib çay qoyaq. Dayan, nənə, özüm gedib gətirərəm. Kömekçimiz var kişi, arzumuz yerine geçti. Ne yaxşı oldu. Kiş, kiş! Görürüm, kocalara yaman can yandırırsan ha. Rədd ol buradan, rədd ol yaramaz. Rədd ol buradan. Burada gülüyləməkdənsə, get bu yaxında ot diyən keçiləri ye! Nə? Qaç yoldan! Təli! Al payını! O da sənin! Keçiləri yəsiz görmüşsən, rədd o burdan yaramaz! Belə qorxaq canavar olar, bir küblə də bacarmadı, qarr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 r
Təndiri qalamaq üçün çırçırpımız qutarıb. İndi meşəyə gedib gətirərəm, nənəcan. Çox da özünü yorma. Onlar sənin özünü yox, sənin zəhmətini sevirlər, bildin? Yalan deyirsən.
Mənə anlaza bilməzsən. Mən 300 ildir ki, bu dağlarda, bu çöllərdə gəzib dolaşıram. İnsanlardan heç bir yaxşılıq görməmişəm. Bəs sən özün necə, onlara kömək eləmisənmi? Heç dərdim yoxdur, onlara da kömək eləyəcəydim. Hər kəs öz ayındadır, qarrr. Hər oğdu öz qabağına çəkir. Görürəm, sözlərimə inanmırsan. Elə isə qocaları sınaqdan keçir. Onda sözlərimin doğruluğuna inanarsan, qarrr. Mən bilirəm ki, onlar məni həqiqətən sevirlər. Qarrr, qarrr. Sevirlər deyirsən, yüklərini çəkirsən, ona görə səni istəyirlər. Rədd ol buradan, rədd ol. Bir də gözümə görünmə. Gözlə, parça tükə olanda bilərsən ki, heç kimə gərək deyilsən. Sağ ol, oğlum. Bəlkə qarğa düz deyir. Mən ona inanmıram. Qarr. Ax, buna bax. Deyəsən, bək vurdum, ha? Qarr, qarr. Soruşursan da, qarr, qarr. Sənə. Bir dəfə mənə daş attın, sehirləyib səni küpüyə döndərdim. Bu dəfə səni elə günə salaram ki, heç yerindən tərpənə bilməzsən. Qarrr, qarrr, çika çik, çikli mino, çilik, çiliyol, dağıl. Ay, ayamam, bu küpü kim sındırdı? Bəs indi bizim nəvəmiz kim olacaq? Səni görüm, lənətə gələsən, qarrr! Yenə kimsəsiz qaldı. Bir bax vardı ki, nəvəmiz su gətirərdi, çır-çırpı yığıb gətirərdi, keçiləri otarardı. Ağlama, onu xilas edərik. Qarr, qarr! Ağlama, nənəcan. Nə yaxşı oldu? Sizin məhəbbətiniz qarğanın tilsimini qırdı.